Hər vaxtınız xeyir olsun, dəyərli YouTube kanal izləyicilərim. Bugün sizi 42.500 manatla satışa çıxarılmış həyət evimizlə tanış edirəm. Qeyd edim ki, evimizin yerləşmə ünvanı Abşeron rayon Massazır qəsəbəsi yeni tikilən 6 nömrəli məktəbə çox yaxın bir ərazidə yerləşir. Avtobus dayanacağından ola 400-500 metr aralıqda belə bir həyət yanı sahəsi var. Evimizin kommunalları, qaz, su, işıq, mərkəzi, kanalizasiya, istidilməsi isə kombi sistemidir. Qeyd edim ki, evimiz yeni bir evdir, yəni tam əşyalı və əşyasız satılır. Videonun irəliyən dəqiqələrində qiyməti açıqlayacağım. Kommunallar sadaladığım kimi hər birisi daimidir. Mərkəzi kanalizasiyadır, istidilmə, kombi sistemi, baxın, göstərim sizə. Mal hazırda evdə yaşayış var. Qeyd edim ki, evdə olan mebellər də yeni mebellərdir, yəni evə yeni köç olunubdur. Əlavə olaraq ehtiyat su bakı, 5 taş kürsü üzərində zirzəmi hissəsi artıq əşyalarınızı yığmanız üçün, həyətin tamətidir, döşənilibdir, pəncərələrin barmaqlıqları da qoyulub, biləkənlər isə gördüyünüz kimi ağlay daşlarla döşənilib və evimizin sol küncündə də hərəkət etmək üçün yer saxlanılıbdır. Keçək evimizin iç təqdimatına. Qeyd edim ki, evimizin yerləşmə yerinə söz ola bilməz, 6 nömrəli məktəbin tam yaxınlığındadır. Giriş qapısından içəri daxil olduqda belə bir geniş dəhliz sol tərəfdə bizi qarşılayır. Qonaq otağı, üzbəüz sanitar qovşaq, sağ tərəfdə yataq otağı və mətbəximiz. Gördüyünüz kimi, internet xəttinə kimi çəkilibdir. Belə bir qonaq otağımız var. Pəncərəsi öz həyət yanı sahəsinə açılır. Əlavə olaraq, baxın, burada televizor stendi. Kombi sistemi bütün otaqlara çəkilir, yəni evimizin istidilməsi tam olaraq kombi sistemidir. Mətbəxi göstərim sizə. Baxın, belə bir mətbəximiz var. Yəni, heç bir ay deyil bu mebellərin alındığı, sadəcə pul lazım olduğu üçün satılır. Əşyasız şəkildə 42.500, əşyalı şəkildə isə 46.000-ə təklif olunur. Təbii ki, alıcılarımıza endirim də olunacaq. 46.000 manatın içərisində paltar yuyan və soyducu, yəni sayılmır. Onlar götürüləcək. Keçək yataq otağı ilə sizi tanış edim. Baxın, belə bir yataq otağımız. Yataq otağımızın da pəncərəsi öz həyət yanı sahəsinə açılır. Gördüyünüz kimi. Pəncərələrinin hər birisinin qarşısı açıq. Günəş işığı rahatlıqla bütün otaqlarımıza düşür. Və sonda olaraq sanitar qovşağı göstərim sizə. Baxın, sanitar qovşaq, bütün aksesuarlar quraşdırılıb, heç bir xərc tələb etmir, gir yaşa bir evdir. Ətraflı məlumat üçün 055-558-51-58 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Buyurun.